Bir sözü evvela deyim ki, hər iki sənətkar, həmi Yaşar Nuri, həmi Siyavuş Aslan, Azərbaycan mədəniyyətinin, teatr sənətinin, kino sənətinin, televiziyasının ən görkəmli, sevilən aktorlarından biridir. Və bilirsiniz ki, ayın üçündə Yaşar Nuri'nin 70 illiydi, yubiley illiydi və bizim belə ilin əvvəlində Teatr Xadimləri İttifaqının tədbirlər planında belə bir qərarı gəlmişdi ki, biz Yaşar Nuri'nin yubileyini keçirək. Yəni, həm Teatr Xadimləri İttifaqı, həm Akademik Milli Dram Teatrının aktorları bir yerdə, yəni Akademik Milli Dram Teatrında keçirək. Çox təəssüf olsun ki, bu mövcud şərait imkan vermədi buna. Yaşar Nuri həm gözəl aktor idi, həm də yaxşı ailə başçısı idi. Həmişə biz iş belə gətirdik ki, teatr təmirə dayanan vaxta qədər biz deməli, Yaşar Nuri ilə bir otaqda tamaşalara hazırlaşırdı. Və tez-tez oturub həyat söhbət edirdi, sənətdən söhbət edirdi, ən çox da ailəvi söhbətlər edirdi. Mən deyərdim ki, bugünləri biz hamımız ürəkdən Yaşar Nurunu təbrik edirik, yubiley mübarək olsun, ruhu da şad olsun. Yaşar müəllimin tez-tez təkrarladığı bir söz var idi. O indi populyardır, o sözü tez-tez görürəm, yazırlar. Deyir, film, həyat film kimi de maraqlı yerində bitir. Yaşarın da həyatı maraqlı yerində bitdi. Yəni 60 yaş nə idi ki? Yəni o hələ nələr oynaya bilərdi, arzuları nə qədər idi mən bilirəm. Ona görə yəni onun həyatı elə bil qəfildən kəsildi. Və həmişə də o vaxtı deyirdi ki, baxarsan, mən ədimiz üçün deyirdi ki, baxarsan, mən Yaşar Nuri 2-3 dəfə sən efirə çıxmasam, mən də yaddan çıxacam. Amma buradan demək istəyirəm ki, Yaşar, sənin böyük səhvin var idi. Sən yaddan çıxmadın və çıxmayacaqsan da. Çünki yeri görünən təkrar olunmaz, həqiqətən həm sənətkar, həm insan idi. Allah rəhmət eləsin. Siz yubili elə bir təntənəli bir yəni mərasim dediyim yığıncağımı ki, o səviyyənlə olmalıdır. İndi xəstəliklə əlaqədar bu səviyyəni biz istədiyimiz kimi görə bilmirik. İnşallah yəqin görəcəyik. Sadəcə uman yerdən küsərlər, yəni ayın üçündə mən çox zənglərə ehtiyacım var idi. O zənglərin 90%-ini mən işidə bilmədim. Həm də Yaşara uyğun olan, Yaşara layiq olan dövlət səviyyəsində qanuni şəkildə verilən bir söz elə lüqot deyirlər, elə işlər var ki, olmalıdır. Misal üçün, ona yaşadığı evi memorial lövhə, sonra onun adına küçə, nə bilim, var da orada işlər, mən indi o işlər bilmirəm, bildiyim bu qədərdir. Olan heç biri 2012-dən bu yana həyata keçirilməyib. Axı, niyə də olmasın? Bu, burada laqeydlikdir də. Mən Umum Küsurən Mədəniyyət Nazirliyindən, Milli Məclisdəki teatr qurumundan və digər sənətlə teatrla bağlı qurumlardan, mən necə deyirlər, umu küsürəm ki, hər şeyə vaxtında eləmək lazımdır.